Həbib Bayramovun 95 illik yubileyi. Azərbaycan tarzəni. Azərbaycan SSR-i xalq artisti. Həbib Bayramov iyunun 14-də Bakıda dünyaya gəlmişdir. 1941-ci ildə Əhməd Başıxanovun rəhbərlik etdiyi Xalq Çalğı Alətləri ansamblında çalışıb. 1943-cü ildə Asif Zeynallı adına Orta İxtisas Musiqi Məktəbində müəllim çatışmadığı üçün burada həm müğamat sinifində dərs deyib, həm də əlatı tələbə kimi təhsil alıb. 1949-cu ildə Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasının Azərbaycan Qastrol Konsert Birliyi təşkil olunduqdan sonra bu birliyin solisti olub. Bayramov musiqi aləmində şərəfli həyat yolu keçib. Onun sənət yolunu uğur, sevinc, yadda qalan konsertlər, xarici səfərlər, təltiflər, fərqli adlar müşahidə edib. İstedadlı Tarzanın xarici ilk səfəri 1951-ci ildə olub. Berlində keçirilən tələbələrin 3-cü Ümumdünya Festivalında iştirak edərək festivalın laureatı adına layiq görülüb. Azərbaycan musiqisini Azərbaycan tarzını sevdirib, şöhrətləndirib. Həbib Bayramov həm də gözəl saz ifaçısı olub. Onun sazda ifa etdiyi Seygah, Humayun, Bayatı Qacar muğamları radionun qızıl fondunda saxlanılır. Onun sənəti yüksək ifaçılıq mədəniyyəti ilə daima fərqlənib. Repertuarında rast, şur, cahargah, seygah, xaric seygah, orta mahur və digər muğamları yer tutub. Görkəmli Tarzən 1994-cü ildə, avqustun 15-də vəfat edib.